بسم الله الرحمن الرحيم لا حول ولا قوة إلا بالله العلي العظيم قال ذلك بيني وبينك أيما الأجلين قضيت فلا عدوان علي والله على ما نقول وكيل آيدة الله تعالى بيان إليك حضرت موسى شعيبين cevabında buyurdu ki قال ذلك بيني وبينك bu sövdələşmə mənimlə sənin arandadır حضرت موسى da öz razılığını elan eləyir Əyyəməl əcələyin qəzəytü fələ üdvan əli. Hər hansı bir zamanı ki, mən qəbul eləsəm, istər 8 il və yaxud da istərsə də o 8 ili aparıb çatdırsam, 10 illə tamamlasam, heç bir halda mənə zülüm olunmayacaq. Bunu eləyə bilən və Allahu əlamanə qulu vəkil ki, həqiqətən də Allah-u Teala bizim bu sövdələşməyimizə və bizim bu söhbətimizə, əməlimizə Allah Taala özü şahiddir. Həzrət Musa peyğəmbər Allah Taalanı bu sövdələşmədə şahid tutub. Bu söhbətlərdə evlənmə və nikah məsələsi haqqında olan bir neçə hədislərdən və ayələrdən ki, keçən söhbətimizdə də vəd vermişdi və yığcam olsa da bir iki kəlmə işarə eləmişdi. İndi həmin o məsələbə mən də istəyirəm ki, əlavə eləyəm. İlk növbədə evlənməyin əhəmiyyəti haqqında bizim İslam və din ədəbiyyatında olduqca geniş yer açılıb və böyük təkidlə bəyan olunub. İlk növbədə Allah Taala ayədə buyurur ki: "Vənkihul əyamu minkum və salihini min ibadikum və imaikum ən yekunu füqara ən yughnihumullah min fəzli." İlk növbədə Allah Taala bəyan eləyir ki, öz oğul uşaqlarınızı evləndiriniz. Amma nə bədə bu evlilikdə kasıbçılıqdan, imkansızlıqdan siz çəkinib və oğul uşağı evləndirməkdən yayındırasınız və yaxud da vaxtlarını uzadasınız. Allah-u Teala özü vədə verir ki, əmin olunuz ki, siz Allah-u Teala'nın dediyi hökmlərə əməl elədikdə Allah-u Teala öz fəzlindən, öz mərhəmətindən sizi ehtiyacsız eləyəcək və sizi o çətinli vəziyyətdən çıxartacaq. Peyğəmbərimiz buyurdu ki, مَا مِنْ شَابَّتٍ تَزَوَّجَ فِي حَدَاسَةِ سِنِّ اِلَّا عَجَّ شَيْطَانُهُ Hər bir insan ki, öz cavan yaşlarında evlənə və ailə şəraiti oxura, deyir, bu insanın şeytanı dar fəryad eləyər, uca səslə ahunalə eləyər, yav eylə, əsəmə minni sülsəyi dini. Vay olsun ki, bu insan dininin 1/3 hissəsini hifz elədi, saxladı, qoradı, saxladı. Əl-mütəzəvvicun naim əfzəlu indəllahi minə saimil qaimil əzəb. Yenə də Peyğəmbər sallallahu əleyhi və alihi və səlləm buyurdu ki, evli insan, əgər yata evli insanın yuxusu belə Allah Taala yanında daha şərafətli, daha fəzilətlidir. Gündüzlər oruç tutub, gecələr ibadət eləyib, subay olan insandan, subay ola, gündüzlər oruç tuta, gecələr də ibadət eləyə, Peyğəmbərimizdən də bu hədis ağır buyurdu ki, İzə caəkum mən tərzəvuna dinəhu və əmanətəhu yəxtub əleykim fəzəvvicuhu. Elə ki, sizin qapınıza bir insan gəldi ki, onun dinindən xoşunuz gəldi. Dini sizi razı saldı, dindar, imanlı və mümin insan oldu və əmanətəhu, əmanətdar insan oldu, əmin və etibarlı bir insan oldusa, o halda deyir, fəzəvvicuhu, siz onu əliboş yola salmıyız, onu evləndiriz. İn la təfəluhu, təkun fitnətun fülərz və fəsadun kəbir. Əgər siz bu cürlə insanı qapıdan əliboş yola salsınız, yer üzündə fitnə fəsad çoxalar. Yer üzündə fəsad böyüyər. Hədisdə buyuruldu ki, bir nəfər gəldi İmam Həsən ağa ilə məsləhətləşdi ki, mənim qızımı istəyirlər. Bir nəfər gəlib qapıma qızımı istəyir, mən neyniyim, qızımı verim o insana ya verməyim. İmam Həsən ağa ümumi bir dənə qanun bəyan elədi. Buyurdu ki, zəvvic ha min rəculin təqi. Əgər bu insan təqvalıdırsa, iman əhlidirsə, onu evləndir. Qızı ver ona. Nə üçün? Oğlan iki haldan xaricdir. Əgər sənin qızına məhəbbəti olsa, məhəbbəti vardır, hörmət eləyəcək, ehtiram eləyəcək və əzizləyib saxlayacaq. Amma yox, birdən əgər sənin qızına onun məhəbbəti olmasa, sonralardan məhəbbəti
azalsa və yaxud da aradan geçsə, bilginən ki, sənin qızına bu insan zülüm eləməyəcək. Və in əbğəzəhə ləm yəzlimhə. Zülüm eləməyəcək. Dini, imanı ona icazə verməyəcək ki, sənin qızına zülüm eləsin, haqsızlıq eləsin. Odur ki, hər halda iman əhlinə, təqva əhlinə seçim bu cür nə olmalıdır ki, iman əhlinə insan öz qızını tapşırsın. Yenə də Peyğəmbərimizdən də bu hədis ağır buyurdu ki, Mə min imrəətin təsqi zəvcəhə şərbətə main illa kanə xeyrən min sənətin. Qadının kişiyə xidmət eləməsi bu həddə icən savabı yüksəkdir ki, bir içim su əgər bu qadın öz həyat yoldaşını versə, Peyğəmbər buyurdu ki, bir ildən daha fəzilətlidir. Hansı il? Siyamin nəharəhə. Bir il ki, bütün günləri oruç tuta və qiyami leylhə. Və gecələrini də ibadət eləyə. Ağa buyurdu ki, culusul məriində əyalihi əhəbbu ilə Allah Teala min etikafin fi məscidi haza. Kişinin qadına olan münasibətini Peyğəmbərimiz buyurur bu hədisdə ki, bir insan ki, Peyğəmbər məscidində gedə etikaf eləyə, ibadət itaətlə məşğul ola, Peyğəmbər buyurdu ki, öz əhli əyalının yanında oturan insanın savabı mənim bu məscidimdə etikaf eləyən insanın savabından daha üstün, daha şərəf gör. Nə qədər ki, insan kişi xeylağı öz əhli əyalının yanında olmasını hər bir şeydən, hər bir yığıncaqdan üstün hesab eləməlidir ki, əhli əyalının yanında olmaq, onların qulluğunda olmaq bu cür nə savabı və xeyri vardır ki, bu hədis də çox diqqətli olunmalıdır. Ağa buyurdu ki, xeyru məta'id dünya Əl-mər'ətü salihə. Salihə xanım, gözəl xanım, səlahiyyətli xanım, şərafəti bütün dünya nemətlərinin içində ən üstünüdür. Hədisdə bəyan olunur ki, Mən kana ləhu imrəətün tuzihi ləm yəqbəlillah səlatəhə vəla həsənətən min əməlhə hətta tuinəhu və turziyəhu. Bir qadın ki, gələ öz həyat yoldaşına əzab əziyyət eləyə. Peyğəmbər buyurdu ki, bir qadın ki, öz həyat yoldaşına əziyyət verə, incidə, Allah-u Teala onun heç bir namazını belə qəbul eləməyəcək. Nə tənha namaz, hətta heç bir əməlini belə Allah-u Teala qəbul eləməyəcək. O yerə isən ki, bu həyat yoldaşının razılığını ələ ala və həyat yoldaşına kömək ola. Nə qədər ki, həyat yoldaşının razılığını əldə eləməyib, Allah-u Teala bunun heç bir əməlini qəbul eləməyəcək və insaməti dəhil. Hərçənd ki, ömrünün axırına dək bu oruç tutsa, ibadət, itaat eləsə də belə, amma həyat yoldaşını incitdiyi üçün, həyat yoldaşına əzab, əziyyət verdiyi üçün Allah-u Teala onun heç bir ibadət, itaatini qəbul eləməyəcək. Deyir və ələ rəculi mislu zalikə, zalikəl vizru vələ əzab. Deyib və kişiyə də eynən o deyilən əzablar və o deyilən çətinliklər kişinin də haqqında sabit. Yəni, kişi xeylağı da öz həyat yoldaşına bu cürünə əzab əziyyət versə, zülüm eləsə, nə qədər ki, həyat yoldaşının razılığını əldə eləməyib, Allah-u Teala o insanın, o kişinin də elədiyi heç bir əməlini, heç bir ibadət itaətini qəbul eləməyəcək. Ömrünün axırına yiyəcək, oruç tutsa da, ibadət itaət eləsə də belə, Allah-u Teala qəbul eləməyəcək. İza kanə ləhə muziyən zalimən. Nə qədər ki, bu zülm eləyir və əziyyət eləyir xanımına, bunun da heç bir ibadət itaəti Allah-u Teala dərgahında qəbul olunmayacaq. Yəni, hər iki tərəfdən bu belədir ki, həm çalışmalıdır, qadın öz həyat yoldaşının razılığını əldə eləyə və bilə ki, ona bir içim su verməyimin bir il ibadət itaətlə bərabərdir və bəlkə də üstündür. Və kişi də bunu başa düşüb dərk eləməlidir ki, mənim ailəm, mənim əlimdə Allah-u Teala'nın əmanətidir. Allah əmanət verib və bu Allahın əmanətinə mən xəyanət eləməməliyəm. Mən onun qulluğunda dayanmalıyam, ona əlimdən gələn xidməti eləməliyəm. Zülümdən, əzabından, əziyyətindən daimən uzaqda olmalıyam. Allah-u Teala'dan istəyir inşallah, Allah-u Teala. Bizi əhl-i beyt din marifindən uzaq salmasın inşallah.